Texnika inkişaf etdikcə oksigen ehtiyatı azalmağa və karbon qazı çoxalmağa doğru gedir və bu proses sürətlənməkdədir. Milyonlarla avtomobillərdən çıxan tüstülər, qazanxanalar, zavodların tüstüsü, kondisionerlər və s. Texnika dünyamızı addım-addım məhvə doğru aparır. Düzdür, oksigen ehtiyatını okeanlarda buxarlanan su tarazlasa da, yaşıllıqlarda fotosintez prosesi getsə də, bu tarazlıq keçən əsrlərdə qalıb. Ekoloji tarazlığın pozulması qlobal iqlim dəyişikliklərinə yol açan əsas amillərdəndir. Bunu açıqlamasında Ümumdünya Təbiəti Mühafizə Fondunun Azərbaycan nümayəndəliyinin rəhbəri Elşad Əskərov da deyib. Deməli, bu qlobal iqlim dəyişmələri məsələləri bizim Qafqaz bölgəsindən az asılıdır. Çünki buna öz töhfəsini verən əsasən o böyük dövlətlərdir. Onların böyük sənaye obyektləri var. Atmosferi çoxlu, deməli, parniklik effekti yaradan istixana qazları deyirlər. Onları yaradan, deməli, qazlar xaric edirlər onların sənayesindən. Və ona görə də, deməli, atmosferdə belə proseslər baş verir, iqlim dəyişmələri baş verir. O ki, qaldı Azərbaycana, məsələn, Azərbaycanda o qədər hələ sənaye, yəni atmosferi çirkli qazları buraxan, iqlim dəyişikliyinə gətirib çıxaran qazları buraxacaq qədər sənaye yoxdur. Ona görə bizim burada o işə töhfəmiz azdır. Bugün dünyanın əksər ölkələrində ekoloji tarazlığın pozulmasından yaranan problemlərin aradan qaldırılması haqda müxtəlif diskusiyalar aparılır. İndi yer kürəsinin bir qitəsində baş verən təbiət hadisəsi təkcə həmin qitə ölkələrinin yox, eyni zamanda bütün dünyanın problemi sayılmalıdır və onu aradan qaldırmağın yolları birgə axtarılmalıdır. Ölkəmizdə iqtisadiyyatın inkişafı və əhalinin sosial-mədəni səviyyəsini yüksəldilməsi ilə yanaşı, təbii ehtiyatlardan səmərəli istifadə və ekoloji tarazlığın qorunması dövlətin daim diqqət mərkəzindədir. Biz öz ölkə olaraq öz deməli təbiətimizin qorunmasında, növlərimizin qorunmasında, iqlim dəyişmələrinə qarşı deməli mübarizələrdə biz də fəal iştirak edirik. Məsələn, meşələrin sahələrinin genişləndirilməsi, meşə əkinləri bu Azərbaycan dövləti tərəfindən, Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən aparılır. Biz də, mən də beynəlxalq təşkilatın nümayəndəsi olaraq meşə əkinlərinin də yönəlmiş layihələrin icrasında öz töhfəmizi veririk və müxtəlif növlərin, ayrı-ayrı nəsli kəsilməkdə olan növlərin qorunmasında biz də öz töhfəmizi verib çalışırıq. Onu da qeyd edək ki, Azərbaycan nadir ölkələrdən biridir ki, meşələrin azalması tendensiyasını dayandıra bilib və müəyyən artımı təmin edib. Meşə ilə örtülü ərazilərin miqyasının artılması istiqamətində aparılan intensiv meşə salma və meşə bərpa tədbirləri nəticəsində meşə ilə örtülü ərazilərin sahəsi 1 milyon hektarı keçib.